Salam Amerika Cümalı programında hoş gördük. Washington'da Amerikanın Səsinin televiziya studiyasında Dilşad Əliyarlıdır. Bugün Amerika Cümalı programında. Just last week at the United Nations, I talked about commitments we were making to tackle food insecurity worldwide. Because in every country in the world, in every state in this country, no matter what else divides us, if a parent cannot feed a child, there's nothing else that matters to that parent. Prezident Biden Ağ Evdə son 10 illiklərdə ölkədə aclıq probleminə dair ilk konferans keçirib. İran İslam Cumhuriyyətinin yəni qadına qarşı olan baskıları və təzyiqləri sadəcə dış görünüşlə və sadəcə geyim zorakılığı ilə əlaqəli deyil. Bu çox özü bu çox önəmli bir məsələdir. Yəni qadın həyat azadlıq İranda ikinci həftədir etirazlar davam edir. Qadın hüquqları fəalı Türkan Urmulu ilə müsahibə. Rusiyada, Ukraynada müharibə əleyhinə əhval-ruhiyyə. Sankt-Peterburq şəhəri anti-müharibə hərəkatının önündə. Medianın iqtisadi dayaqları vurub dağılır. Medianın informasiya əldə eləmək məsələləri, problemləri çıxır və başqa problemlər. Ona görə də mən hesab edirəm ki, bu siyasətin davamıdır, bu başqa bir şey deyil. Müstəqil media nümayəndələri Azərbaycanda media reyestrinin tətbiqi ilə bağlı narahatlıq ifadə edir. Orta musiqi məktəbində də keçirəm ki, Üzeyir Hacıbəyli filan ildəndən olub, filan yaradıcılıq illəridir və yaxud da bu ildə vəfat eləyib. Mən bunu orta kolleci də, orta ixtisasda da eynisini keçirəm, ali məktəbdə də eynisini keçirəm. Yəni, dəyişən bir şey olmur. Azərbaycanda müasir musiqi təhsili. Prezident Biden bu həftə Ağ Evdə son 50 ildə ilk dəfə olaraq aclıq probleminin ünvanlanması məqsədi ilə konferans keçirib. Birləşmiş Ştatlarda hər 10 ailədən biri ərzaq təhlükəsizliyi problemi ilə qarşılaşır. Ağ Evdə konferansda iştirak edən ekspertlər dünyanın ən böyük beynəlxalq ərzaq yardımı təminatçısı olan Birləşmiş Ştatların özündə ərzaq təhlükəsizliyinin təmin olunması yollarını müzakirə ediblər. ABŞ prezidenti ərzaq müavinətlərinin artırılması ilə bağlı planlardan açıqlayıb və 2030-cu ilə qədər Birləşmiş Ştatlarda aclıq probleminə son qoyulmasını və qidalanma ilə əlaqədar xəstəliklərin azaldılmasını vəd edib. Dünyanın ən zəngin ölkəsində aclıq probleminin olduğunu təsəvvür etmək çətindir. Lakin hazırda 9 milyon Amerikalı uşaq aclıq problemi ilə qarşılaşır. Prezident Joe Biden'ın Ağ Evdə son 50 ildə aclıq və qidalanmaya dair ilk konferansın açılışında bildirdiyi kimi, bu ciddi bir problemdir. Keçən həftə Birləşmiş Millətlər Təşkilatında mən dünyada ərzaq təhlükəsizliyi ilə mübarizə aparmaq üçün götürdüyümüz öhdəliklərdən danışdım. Çünki dünyanın hər bir ölkəsində və bu ölkədə hər bir ştatda bizi başqa nə ayırırsa ayırsın, əgər valideyn övladına yemək verə bilmirsə, o valideyn üçün başqa heç nəyin əhəmiyyəti yoxdur. Əgər övladınıza yemək verə bilmirsinizsə, sizin üçün başqa nəyin əhəmiyyəti var? Aclıq qlobal bir fenomendir və ABŞ-a bunun təsiri o qədər böyük deyil. Son qlobal ərzaq təhlükəsizliyi indeksinə görə ABŞ dünya üzrə 13-cü yeri tutur. Finlandiya 1-ci yerdə gəlir, Suriya və Haiti isə sonuncu yerlərdədir. Prezident Biden'ın ev sahibliyi etdiyi konferansda 2030-cu ilə qədər ABŞ-da aclığa son qoyulması və qidalanma ilə bağlı xəstəliklərin azaldılması kimi iddialı bir məqsəd qarşıya qoyulub. Biden dövlət və özəl sektor tərəfindən 8 milyard dollar ayrılması ilə bağlı öhdəlikləri, eləcə də məktəblərdə pulsuz yemək üçün çıxış imkanlarının artırılmasına və uşaqlar və ailələr üçün ərzaq təchizatını genişləndirən müvafiq dövlət müavinətlərinə dair planları açıqlayıb. Kongres tərəfindən maliyyələşdirilmək üçün garantiya hələ təmin olunmayıb. Respublikaçılar adətən sosial problemlərin həllində qeyri-hökumət vasitələrinə üstünlük verirlər. Hətta aclıq problemi ilə mübarizə tərəfdarları da qeyd edir ki, Vaşinqton problemi tək başına həll edə bilməz. Mən deyərdim ki, 2030-cu ilə qədər aclığa son qoyulması çox ambisiyalı bir məqsəddir. Federal hökumətin görə biləcəyi çox iş var. Lakin bunu etmək üçün federal hökumət, ştat hökumətləri, yerli hökumət, korporasiyalar, xeyriyyə təşkilatları və bütün vətəndaş cəmiyyəti arasında birgə səy olmalıdır.
Problemlər isə sərhədlərin hüdudlarını aşır. Pandemiya dövrü və Rusiyanın Ukraynaya hücumundan sonra ərzaq təhlükəsizliyi probleminin artdığı müşahidə edilir. Pandemiya və Ukraynaya qarşı müharibə göstərdi ki, qlobal təchizat zəncirləri çox kövrəkdir və əgər biz onlardan tamamilə asılıyıqsa, özümüzü risk atmış oluruq. Bizə hökumətlərdən və özəl sektordan, həmçinin regional və yerli təchizat zəncirlərindən daha çox investisiya lazımdır. Norin Springsteadin sözlərinə görə, ərzağın ucuzlaşdırılması problemin yalnız bir hissəsidir. İqtisadi ədalət həqiqətən burada əsas məsələ olmalıdır. Və minimum əmək haqqı ölkə daxilində yaşayış minimumu qaldırılmalıdır. Çünki bu, yaşadığınız yerdən asılı olaraq dəyişə bilər. Beləliklə, bu bir nömrəli məsələdir. Vaşinqton ərzaq qiymətlərinin kəskin şəkildə yüksəldiyi bir vaxt, bir gün ərzində əsas diqqəti aclıq probleminə yönəltdi. Son iki həftədir İranda 22 yaşlı Məhsa Əmininin hicab qaydalarını pozduğuna görə saxlanması və bunun ardınca polis nəzarətində ölümündən sonra etirazlar davam edir. Qadınların öndə getdiyi bu nümayişlərdə onlar hicablarını yandırır, insanlar qadın, həyat, azadlıq şüarları ilə küçələrə çıxır. Nümayişçilər həmçinin İran hökuməti Ali Dini rəhbər əleyhinə şüarlar səsləndirərək küçələrə çıxır. Bir sıra müşahidəçilərin fikrincə, hazırki etirazlar hicab qaydalarına yönəlməyib, insanlar rejim əleyhinə illər uzun repressiyalar və diktaturaya qarşı etirazlara qoşularaq öz həyatlarını riskə qoyur. Mən İranda son etirazları qadın hüquqları fəalı Türkan Urmulu ilə müzakirə etmişəm. Sizin fikrinizcə, hazırki etirazlar hansısa dəyişikliyə səbəb ola bilərmi? İndi 44 ildir ki, İran vətəndaşları İran İslam Cumhuriyyətinin insan haqlarına olan və ümumiyyətlə yəni demokrasiyaya qarşı olan əməllərindən və qanunlarından əzab çəkirlər və fişardadırlar. Son illərdə də yəni gördüyümüz kimi İranın fərqli yerlərində insanlar hər fürsətdən istifadə edib xiyabanlara gəlib, yəni bu rejimin pis əməllərinə qarşı etirazlarını bildirməyə çalışırlar. Amma təəssüflə hər dəfəsində də rejimin qəddarca ən vəhşi əməllərlə, yəni bu etirazların bastırıldığına şahid oluruq. Yəni bu etirazlar və insanların rejimə qarşı səslərini çıxartmaqları xiyabanlarda, sosial medialarda fərqli yollarla yeni bir şey deyil. Yəni rejimin nə durumda olduğunu, ölkə iqtisadiyyatının nə durumda olduğunu, insanların necə çətin bir məişət mücadiləsi olduğunu hamımız bilirik, bütün dünya bilir. Ancaq bu dəfə bu etirazları qabaqçı etirazlardan fərqləndirən çox əsas bir məsələ vardı. Dediyiniz kimi bu etirazlar 22 yaşında gənc, günahsız bir məsum qızın xiyabanda, yəni İran hökumətinin məmurları tərəfindən tutuqlanıb, yəni vəhşicə ölümündən sonra baş verdi və ilk dəfədir ki, bu etirazların əsas və təməl şüarı, əlbəttə ki, çoxlu şüarlar var. Hətta bu şüarlar bölgələrə görə də, İranın fərqli bölgələrinə görə də dəyişir. Amma bəlli bir şüar var ki, onun üstündə bir təfahüm var. Yəni hamı bunu qəbul edir oy birliyi ilə bütün İranda, bütün bölgələrdə və insanların etnik və dini və fərqli bəlkə siyasi baxışlarına da yəni əlaqəli olmayaraq hamı bundan razıdırlar. Qadın, yaşam, özgürlük, zəndəgi azadi bu bir təməl şüardır. Yəni bundan qabaqçı etirazlarda da əlbəttə ki, qadınlar səhnədə idilər, qadınların da şüarları var idi. Onlar da danışırdılar. Ancaq yəni bir etirazın sərasəri və bütün ölkə çapında cərəyan edən bir etirazın yəni təməl şüarı yəni qadınla heç vaxt başlamamışdı. Və bu etirazlarda biz ilklərə şahidik. Yəni bir ilklərdən biri də gördüyümüz kimi yəni qadınların xiyabanlara gəlib Cumhuriyyə İslaminin, İran İslam Cumhuriyyətinin yəni ən təməl və ən əsas ilçəsinə yəni bu cür açıq aydın etiraz etmələri, o da baş örtüsü. Yəni bilirik ki, rejim İran İslam Cumhuriyyəti ən çirkin, ən əsas planlarını bu illər boyu, yəni qadınların üzərindən
aparıbdır. Yəni, qadınlar bu rejimdə ən çox baskıya, yəni kişilərlə müqayisədə, əgər yəni, İran vətəndaşlarını istəsək, ən sadə şəkildə təməl iki qruba qadın və erkəklər yəni, ayıraq, qadınlar kişilərlə müqayisədə qat-qat daha çox baskılara və fişarlara məruz qalıblar. Onun üçün burada yəni, mənim gördüyüm qədəriylə bir ilk yaşanır, o da qadın istəklərinə görə bu mübarizənin yəni ən azından qadınların istəkləri və bu özgürlük tələbi və İran İslam Cumhuriyyətinin ən əsas ilkəsi, yəni o patriarxal və İslami dəyərlərə görə o rol, o görüntü ki qadına biçiblər və bu qeydsiz, şərtsiz, yəni İran qanunlarının yəni ən əsas, ən təməl bir ilkəsini bunlar sual altına aparırlar və rəsmən ona qarşı etiraz edirlər. Məncə bu etirazın yəni uzun sürə qəti bir dəyişikliklərə səbəb olacaqdır. O da budur ki, bu qadın özgürlüyü məsələsi ki, rejimində ən həssas nöqtəsidir. Bu davam edəcək və bunun önünə keçilməyəcək ki, heç hətta daha radikal və dərin boyutlarda qazanacaqdır. Ancaq məncə bu zaman alan bir şeydir. Türkan xanım, İranın bir çox yerlərində, eləcə də Azərbaycan bölgələrində etirazlar zamanı çəkilmiş videolarda çox sayda gənc qadının baş örtüyünü çıxarıb yandırdığı göstərilir. Bu qadınlar arasında ölənlər də var. Onlar kimlərdir? Etirazlara çıxan qadınlar hansı risklərlə qarşılaşır? Toplumun ən cəsarətli, ən özgür düşüncəli, ən ağıllı və necə deyim, ən bağımsız qadınlarıdırlar, gəncləridirlər ki, dediyim kimi, yəni bu fişarların altında ya azadlıq, ya ölüm deyirlər və xiyabanlara gəlirlər və bütün riskləri göz önündə alırlar. Çünki artıq yəni, bu zamanda, bu çağdaş həyatda, yəni bu qədər təhqir, yəni bir insanın üzünə bu qədər toxin, yəni sən belə geyinməlisən, sən başını belə örtməlisən, yəni bu alçaldıcı həyata, yəni üsyan edən ən cəsur insanlardırlar. Mən inanmıram ki, bunlar hər hansı bir, təbii ki, özlərinin siyasi baxışları, fikirləri ola bilər, amma mən heç inanmıram ki, bunlar hər hansı bir yəni sifarişindən, planla, təşkilatından ya ortaya gələn insanlar olmuş olsunlar. Məncə bunlar tam bağımsız, tam özgür və təəssüflə gördüyümüz kimi hər cürə riski, yəni tutuqlanmaq riskini, vurulmaq, əzilmək və ölüm riskini belə gözə alırlar və öz haqlarının arxasında dururlar. Yəni bu çox təbii ki, çox saygı duyulmalı və çox alqışlanmalı hərəkətlərdir. Mən umuram ki, sadəcə ən az zərərlən və ən az həzinlənlən bu toplumun ən dəyərli üyələri bu işin içindən zəfərlə çıxa bilsinlər. Rusiya prezidenti Vladimir Putinin keçən həftə ölkədə qismən səfərbərlik elan etməsindən sonra bir sıra yerli komissarlıqlar tərəfindən hərbi təhsil və təcrübəsi olmayan şəxslərin hərbi xidmətə çağırılması etirazlara səbəb olub. Minlərlə Rusiyalı orduya çağırılmamaq üçün ölkəni tərk edərək quru və hava yolu ilə qonşu ölkələrə gəlir. Prezident Putin səfərbərlik əmrini Rusiya qüvvələrinin son həftələr Ukraynada müharibədə ciddi itkilər verdiyi vaxt elan edib. Rusiya prezidenti Vladimir Putin ehtimal olunduğu kimi Ukraynada döyüşlərə yeni əskərlərin cəlb edilməsi üçün qismən səfərbərlik elan etdi. Verilən məlumatlara əsasən, yerli komissarlıqların xidmətə cəlb etdiyi kişilərin yaşı ya az, ya çox, ya da ümumiyyətlə hərbi təcrübələri yoxdur. Ölkə ərazisində etirazlar başladı və Kreml bəzi səhvlərə yol verdiyini etiraf etdi. 21 sentyabrda Putin dedi: "Təkrar edirəm, qismən səfərbərlikdən danışırıq.
Bu o deməkdir ki, yalnız hal-hazırda ehtiyatda olan şəxslər cəlb ediləcək. Ən əsası isə hərbi qüvvələrdə xidmət etmiş, müəyyən hərbi ixtisaslara və müvafiq təcrübəyə malik olanlar. Bu sözlər nəticədə yanlış oldu. Xəbərlər və sosial media məlumatlarına əsasən, Moskvanın rəqəm hədəflərinə çatmaq cəhdi bəzi ərazilərdə xaosa, panikaya və qəzəbə səbəb olub. Rusiyanın müstəqil hüquq müdafiə təşkilatı olan OVD Info'nun sentyabrın 26-sına verdiyi məlumata görə polis 2366 etirazçı saxlayıb. Xəbərlər həm də etnik azlıqlara nisbətən daha çox cəlb edildiyini qeyd edir. Ukraynanın Rusiya tərəfinə ilhaq edilmiş Krim yarımadasından müharibəyə cəlb edilənlərin 90%-ı Krim tatarlarıdır. Şimali Qafqazın Dağıstan Respublikasında isə qadınlar polislə toqquşub və yolları qapadaraq ailə üzvlərinin döyüşlərə göndərilməsinin qarşısını almağa cəhd ediblər. Qabardino-Balkariya ərazisində etirazçılar yerli hakimiyyətin müharibəyə hərbi təlim keçməmiş və təcrübəsi olmayan uşaqlara cəlb etdiyini bildiriblər. Məlumatlara əsasən, səfərbərliyə düşən 10 minlərlə insan Rusiyanı tərk edib. Gürcüstanla sərhəddə isə bir neçə kilometrlik maşın növbələri uzanıb. Rusiya Ukraynada 7 aydır davam edən müharibədə irəliləyişə nail olmadığı vaxt Rusiya cəmiyyətində müdaxilə ilə bağlı gərginliklər artmaqdadır. Hökumətin müxaliflərə qarşı təzyiqlərinə baxmayaraq, etiraz səsləri getdikcə daha çox yayılır. Müharibəyə müxalifətin mərkəzi sayılan Sankt-Peterburq şəhərində vətəndaş etirazları yenidən güclənir. Müxalif qanunvericilər və fəallar Ukraynaya qarşı təcavüz əleyhinə çıxış etməklə həbs olunmaq riski ilə qarşılaşır. Daha ətraflı növbəti süjetimizdə. Sankt-Peterburq Şəhər Assambleyasının müxalifətçi deputatları artıq bir neçə ildir hakimiyyət onları parlamentə buraxmadığı üçün bu pizza restoranında toplaşır. Son həftələr qanunvericilərdən ibarət kiçik bir qrup Rusiya prezidenti Vladimir Putinin impeachmenti üçün rəsmi petisiya təqdim etməklə Rusiya siyasətində təlatüm yaradıb. Biz yeni ritorikadan istifadə etməyə qərarına gəldik. Biz liberal deputatlarıq və indiyədək bizi daha çox sosial məsələlər maraqlandırırdı. Putinin vəzifədən kənarlaşdırılması ilə bağlı bu petisiyada biz onun Rusiya Federasiyasına başqa dövlətə deyil, ölkəmizin vətəndaşlarına fundamental şəkildə zərər vurduğunu vurguluyuruq. Onların Putini hakimiyyətdən kənarlaşdırmaq tələbi Ukraynada Putinin xüsusi hərbi əməliyyat adlandırdığı müharibənin Rusiya prezidentinin şəxsi layihəsi olduğuna inamına əsaslanır. Mən əminəm ki, Vladimir Putin prezident olmasa, bu xüsusi əməliyyat davam etməyəcək. Bu müxalif qanunvericilər artıq cərimə cəzaları alıblar və onlar bundan sonra cinayət ittihamları ilə qarşılaşa biləcəklərini deyirlər. Bir çox insan bizə nəsə ola biləcəyindən narahatdır, amma kimsə nəsə etməlidir. Petisiya həmçinin Sankt-Peterburqun vətəndaş cəmiyyəti nümayəndələrini açıq itayətsizlik nümayiş etdirməyə sövq edib. Sankt-Peterburqdakı bu kiçik barda gənc şairlər Putinin Ukraynada müharibəsini tənqid edən şeirlərini oxumaq üçün toplaşırlar. Onlar inanır ki, fikirlərini söyləməyin vaxtı gəlib çatır. Müharibəyə qarşı çıxan ziyalıların cəsarəti insanlara ümid verir. İnsanlara mübarizəni davam etdirmək üçün motivasiya və güc verir. Çünki tək olmadığınızı aşkar edirsiniz. İnsanların çoxu bugünə qədər susur. Lakin ola bilsin ki, bu dəyişir. Çünki biz xəbərləri görürük. Amma bunun üçün vaxt lazımdır. Bu fəaliyyətlərin nə qədər kiçik olmasından asılı olmayaraq, daim bunun həbsə gətirib çıxaracağı ilə bağlı qorxular var. Qorxu hamıya təsir edir. Bu, normal reaksiyadır. Yalnız axmaqlar və siyasi müxalifət lideri Aleksey Navalny qorxmur. Mən Navalny deyiləm və axmaq da deyiləm. Bəli, mən qorxuram. Putinin Ukraynaya müdaxiləsi təkcə qlobal təhlükəsizliyin pozulmasına gətirib çıxarmayıb. Bu, həm də Rusiyanı siyasi və sosial qeyri-sabitliyə sürüklüyüb. Bunun nəticələrini proqnozlaşdırmaq çətindir. Milyonlarla Rusiyalı gənc, bütöv bir nəsil isə olduqca qeyri-müəyyən gələcəklə qarşılaşır.
Sentyabrın 26-sında Prezident İlham Əliyev 21 dekabr 2021-ci ildə qəbul edilmiş media haqqında qanunun tətbiqi haqqında fərman imzalayıb. Bu sənəddə media reyestrinin aparılması qaydaları təsdiq edilib. Bir sıra müstəqil media ekspertləri, jurnalistlər və redaktorlar Azərbaycanda media reyestrinin tətbiqini etirazla qarşılayıb. Turan İnformasiya Agentliyinin direktoru Mehman Əliyev Amerikanın səsinə müsahibədə media reyestrinin əsas məqsədinin informasiya cəmiyyətinin qarşısının alınmasına yönəldiyini bildirib. Onunla Bakı müxbirimiz Pərvanə Bayramova müsahibə aparıb. Mehman Əliyev, Prezident İlham Əliyev sentyabrın 26-sında imzaladığı fərmanla media reyestrinin aparılması qaydalarını təsdiq edib. Sizcə bu fərman müstəqil medianın fəaliyyətinə nə kimi təsirlər olacaq? Mənfi təsirlər olacaq, çünki indiyə qədər Azərbaycanda müstəqil mediaya qarşı məhdudlaşdırıcı siyasət aparılıb bütün istiqamətlərdə. Medianın iqtisadi dayaqları vurub, dağılıb, medianın informasiya əldə eləmək məsələləri, problemləri çıxır və başqa problemlər. Ona görə də mən hesab edirəm ki, bu siyasətin davamıdır, bu başqa bir şey deyil. Bundan sonra müstəqil media öz fəaliyyətini necə qurmalıdır? Bilirsiniz, mən dünən bir səfirlə görüşürəm, qərb səfirlə. Məndən soruşur ki, sizdən başqa deyir, varmı müstəqil media? Mən açıq dedim ki, mən bu sual cavab vermək istəmirəm, qərəzli ola bilərəm və s. Ancaq siz bu ölkədə işləyirsiniz, oxuyursunuz, görürsünüz, yəni siz özünüz də cavab verə bilərsiniz, varmı Azərbaycanda müstəqil media institutu? Ona görə də biz deyəndə ki, müstəqil media bu necə təsir edə bilər? Mən isə bilirəm ki, çox cüzi bir var müstəqil media var. Əslində, sadəcə olaraq bu daha çox nəyə hesablanıb ki, gələcəkdə hansısa yaranan, yeni yaranan medialar, təşəbbüslərin qabağını almaq. Ancaq hakimiyyətə uyğun olan medialların işi üçün şərait yaratmaq başqa bir şey deyil. Ümumiyyətlə, gələcəkdə, yəni deyək ki, istər vətəndaş cəmiyyəti olsun, beynəlxalq təşkilatlar olsun, belə bir dönəmdə müstəqil medianın inkişafı üçün hansı addımları atmalıdırlar? Birinci növbədə Azərbaycan hakimiyyəti, Azərbaycan cəmiyyəti, informasiya cəmiyyətinin konsepsiyasını ortaya qoyulsun. Mən bunu əvvəldən demişəm. Bir ildən çox telefonu deyirəm ki, birinci bundan başlamaq lazımdır ki, informasiya cəmiyyətinin informasiya konsepsiyası ortaya qoyulmalıdır. O cümlədə ora daxildə kütləvi informasiya vasitələri. Siz siyasətiniz nədir? Siz siyasəti dəyişirsinizmi? Siz yəni media kontrol eləmək, medianı idarə eləmək, medianı susturmaq siyasətindən qaçırsınızmı? Siz bunu bəyan edin. Bu günə qədər siz bu siyasəti aparmısınız, indi də aparırsınız. Ona görə siz bundan əl çəkin, sonra biz baxaq. Yəni bunlar bunu eləmirlər. Hətta keçən illəri medianın əvvəlində medianın inkişaf agentliyi rəhbəri qayıtdı dedi ki, bəli biz indi konsepsiyanın üstündə işləyirik. İndi prezidentin sərəncamı var, ancaq konsepsiya indiyə qədər yoxdur. O onu göstərir ki, onların konsepsiyası, konsepsiya ortaya qoymaq fikirləri də yoxdur. Məsələn, heç də daxil olma meyarları Avropa İnsan Hüquqları Konvensiyası ilə nə dərəcədə uyğunluq təşkil edir? Ziddir, tam ziddir bir. İkincisi isə əslində Azərbaycanda informasiya cəmiyyətinin inkişafını qabağa alan bir sənəddir. Əslində biz çalışmalıydıq ki, informasiya cəmiyyətini daha da zənginləşdirək, daha da inkişafını sürətləndirək, onu sağlam yetişdirək, yəni siyasət belə gedməlidir. Yoxsa onlar bunu bacarmırlar eləməyə, istəmirlər eləməyə və əlbəttə ki, bu qanun, media haqqında qanun və reyestr o cümlədən bu aramızı birinci növbədə əlbəttə ki, göndərib əmən o azadlıqları məhdudlaşdırmaq informasiya məkanıdır. Başqa bir şey deyil. Dahi bəstəkar Üzeyir Hacıbəyev Azərbaycanın müasir milli musiqi mədəniyyətinin yaradıcısı kimi musiqi sənətində novator kimi irs qoyub. Bəzi müasir musiqiçilər hazırda musiqidə bu novatorluq ənənəsinin davam etdirilmədiyini hesab edir. Onlar məktəb və universitet səviyyələrində musiqi təhsilində yeniliyə ehtiyac olduğunu vurğulayır. Daha ətraflı Bakıdan müxbirimiz Nigar Mübarizin süjetində. Tansu Kemal hazırda folklorşünaslıq üzrə təhsil alır. İki nüsxədə kitabı var, aşıq yaradıcılığını araşdırır. Tansu hesab edir ki, musiqiyə aid dərsliklər mərhələli şəkildə yazılmalı, universitet səviyyəsindəki kitablar daha çox elmi tənqidi müzakirələr yaratmalıdır.
orta musiqi məktəbində də keçirəm ki, Üzeyir Hacıbəyli filan ildəndən olub filan yaradıcılıq illəridir və yaxud da bu ildə vəfat eləyib. Mən bunu orta kolleci də, orta ixtisasda da eynisini keçirəm, ali məktəbdə də eynisini keçirəm. Yəni, dəyişən bir şey olmur. Musiqişünasın fikrincə, universitetdə ekspedisiyaların təşkil olunmaması Azərbaycan folklorunun tədricən itib batmasına gətirib çıxarır. Və bunun üçün də musiqişünasların çoxu belə bir onların yaradıcılıq fəaliyyəti olmadığına görə çoxu elmiş götürərkən bəstəkar yaradıcılığına müraciət edirlər. Çünki onların əllərində notu var, həyat yaradıcılıqları var. Yəni, bu artıq gedib oradan bir folklor nümunəsi toplamaq onlar üçün ehtiyac yoxdur və onun üzərində analizlər eləyirlər. Sevda Mahmudova fortepiano ixtisası üzrə təhsil alıb. O da ənənəvi tədris metodunu musiqi təhsilində əsas problemi hesab edir. Şükürlər olsun ki, nəinki Azərbaycanda, Qafqaziya o bölgəsində, Qafqaz bölgəsində olan, ancaq Moskvanın özündə belə, o Avropada olan o azad ortam yoxdur heç birində. Sevda deyir ki, Avropa və Amerika konservatoriyalarında musiqi texnologiyası, musiqi terapiyası, film musiqisi bəstəkarlığı kimi ixtisaslar var. Azərbaycanda isə bunlar hələ mövcud deyil. Bundan əlavə, Sevdaya təhsil aldığı müddətdə dərs seçimi imkanı verilməyib. Musiqiçi düşünür ki, əlavə fənlərin çoxluğu tələbələrin ixtisaslaşmasına əngəl yaradır. Həmişə bunlar olacaq, bunlar keçiriləcək. Yəni, tələbənin o barədə dediyim ənənəvi üslub deyəndə bunu nəzərdə tuturam ki, yəni düşünün, bəlkə mən bu dərsi almaq istəmirəm, bəlkə mən bu dərsin yerinə 2 il imunu bu dərs almaq istəyirəm musiqidən. Musiqişünaslar deyir ki, Azərbaycanda musiqi təhsilində pop-caz sənəti fakültəsi olsa da, caz ayrıcı olaraq ixtisaslaşmayıb. Afşin Əlizadə caz piyanoçu və bəstəkardır. O hesab edir ki, musiqi ilə bağlı maarifləndirmə orta məktəblərdən başlamalıdır. Məktəblərdə məsələn klassik musiqi təhsili keçirilir, amma o ümumilikdə bu dövr üçün, yəni pop musiqisi və yaxud da ki, caz musiqisi haqqında məlumatlar yəni az verilir və yaxud da verilmir. Violonçel ifaçısı Georgi Manov da musiqiçilərin xarici axın etdiyini deyir. O özü bir müddət Norveçdə təhsil alıb. Hazırda Gürcüstanda fəaliyyət göstərir. Hal-hazırda ki, Gürcüstandan 3 nəfər cavan uşaq violonçelist gedib, hansılar ki, doğrudan yaxşı violonçelistlərdir. O pisdir və bu proseslər gətirə bilər ki, səviyyə yenə başlayacaq aşağı düşməyə. Yəni, onun pisi odur ki, çox adam getsə, o təbii bir şeydir. Elm və Təhsil Nazirliyinin İctimaiyyətlə Əlaqələr Sektorunun müdürü Cəsarət Valehov deyir ki, Nazirlik universitetlərə dərsliklərlə və dərs yükünün bölünməsi ilə bağlı hər hansı məhdudiyyət qoymur. O bildirir ki, universitetlər dərs mövzusunu seçməkdə, masterklasların təşkil edilməsində sərbəstdir. Tansu deyir ki, Avropadakı universitetlərdən fərqli olaraq musiqi yazmaq üçün onlara elektron proqramlar öyrədilməyib. Məsələn, xaricdə belə bir fən var ki, dərs olaraq keçirlər. Bir videoda qoyurlar onu və onun background-ın arxasına sən bir həmin mövzuya uyğun olaraq bir mahnı seçməlisən ki, bu həmin bu şeyə olaraq bu video rolikə hansı mahnı uyğun gələr. Bu ayrıca bir fən olaraq keçirilir. Nigar Mübariz Amerikanın səsi üçün. Bununla da Amerika İcmalı proqramında bugünkü görüşümüz sona çatır və həmişə olduğu kimi xatırladıram ki, siz Amerikanın Səsinin proqramlarını bizim sosial media səhifələrimizdə və Amerikanın Səsinin Azərbaycan xidmətinin web saytında izləyə bilərsiniz. Mən Dilşad Əliyarlı, sizinlə xudahafizləşirəm. Sağ olun, gəlin görüşədək.